Şam tərəfi idi, geri əmr gəldi ki, artıq düşmən postundan çıxmalısınız. Çıxanda artıq bizim şəhidlərimiz oldu. Tərtər işində zərər çəkmiş kəşfiyyatçı Elnur Fərzəliyev kanalımıza verdiyi müsahibə zamanı 2016-cı ilin aprel ayında baş vermiş döyüşlərdə və döyüşlərdən sonra o vaxtki hərbi rəhbərliyin xəyanətləri haqqında danışıb. Ətraflı kəşfiyyatçının özündən eşidək. Niyə şəhidlərimiz oldu? Çünki düşmən rahatça gəlib. Bizdən üst tərəfdə təpəcik var idi. Hətta orada o təpəcikdə bizim yerləşməmizə bizim bölüş komandirimiz Elmar Allahverdiyev dəfələrlə onlardan xahiş etdi ki, biz o mənim bölməm çıxsın o yüksəkdə mövqelənsin ki, qarşıdan gələn düşmən əsgərlərini və ya texnikasını biz görə bilək. O vaxtı orada adları yadından çıxdı. O vaxtı orada o ümumi döyüşə nəzarət edənlər yəni imkan vermədi ki, bizim bölmə o təpəciyə çıxsınlar. Dedilər ki, yəni siz aldığınız posta mövqeylənin və salam. Posta da mövqeylənmək sağ sol düşmən postudur. Yəni orada biraz çətin idi. Amma biz düşməndən qabağa keçmək istəyirdik. Mövqələnmək üçün. Ona da icazə verilmədi. Düz, Elmar Allahverdiyev çox dirənmişdi orada, amma yəni icazə verilmədi. Və axşam saat təxminən 6-7 radələri idi belə, bizə geri əmrini verdilər. Biz postdan çıxanda artıq orada pexotnu bölmənin 15-16 şəhidimiz oldu. Çünki düşmən bayaq dedim, mövqeylənmişdi yüksəklikdə. Başladı uşaqları qırmağa. Artilleriya atışı ilə bizim bölmələrimiz ona cavab vermədi. İmkan vermədilər ki, yəni ora o susdurulsun. Həqiqətən də elə bir ki, o uşaqları onlara yem verdi, düşmənə yem verdilər. Dəfələrlə mən danışmışam bu haqda və yaxud digər bizim hərbçilərlə danışıbdı o bir xəyanət idi. Prezident orada çıxıb deyir ki, talış söhsülan almışıq bizdədir. Bəli, talış söhsülanı almışdıq. Amma sonra bu xəyanət nəticəsində talış da verildi erməniyə, söhsülan da verildi erməniyə. Sonra dedilər ki, bu qədər hektarlar almışıq aprel döyüşlərində. Elə o hektarlar, o ərazi bizdədir. Sadəcə postu qabağa çəkdilər. Orada məsələ hektarlar yarandı. Bəli, belə də bu formada o elə ki, Cənab Prezidenti aldatdılar. O da xalqa belə bir məruzə elədi.